Sol tarafta bir araba beni sıkıştırdı. Ben sağa doğru yönelince ona yol verdim. Beni sollamaya kalktı. Ufak araba. Bakı-Qazax yolunda iki yük maşını toqquşdu, biri aşdı. Mediazın yerli bürosu xəbər verir ki, hadisə Bakı-Qazax əsas magistral yolunun Kürdəmir rayonunun Sığırlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Türkiyə vətəndaşı İsmət Kartalın idarə etdiyi Mercedes markalı iri tutumlu yük maşını Gəncə istiqamətdə hərəkətdə olarkən qarşısında hərəkət edən Yevlax rayon sakini sürücü Pərvin Abdullayevin idarə etdiyi eyni markalı yük maşınına çırpılıb. Nəticədə Türkiyə vətəndaşının idarə etdiyi yük maşını yol kənarında vətəndaşa məxsus həyətyanı sahəyə aşıb. Qəza zamanı yük maşındakı əşyalar ətrafa dağılıb. Avtomobillərin hərəkətində çətinlik yaranıb. Hadisə yerinə dövlət yol polis əməkdaşları cəlb olunub və nəqliyyatın hərəkəti bərpa olunub. Önüme geçti bir iki sefer fren yapınca ben bunun hizasına geldim. Beni sıkıştırdı, bu arabaya vurdu. Siz hansı istiqamətdə gedirdiniz? Hara gedirdiniz? Bakü'den Kırmızı Köprü'ye. Hazırda faktla bağlı araşdırma aparılır. Nizami Rəsulov, Aqil Əsədov, Əlbal Əsgərov, xüsusi olaraq Dinas TV üçün.